Ot biçininin yekunlaşmasından sonra qiymətlərdə dəyişiklik müşahidə edilib. Bu, ümumi götürdüyü də ot sayəsində bolluq müşahidə olunub. O ki, qaldı qiymətə yay aylarına və payızın əvvəlinə nisbətən ot bağlamalarının qiyməti nisbətən artıb. Ot tədarük edənlərin bəziləri isə daha baha satmaq üçün qış aylarını gözləyir. Tovuzda hər kəsin ot bazarı kimi tanıdığı bu yerə qonşu rayonlardan, hətta İmişli və Yevlaxdan da ot gətirib satırlar. Müxtəlif cür ot bağlamaları arasında əsasən yoncaya tələbat çox olduğundan adətən bu növ otun qiyməti digərlərindən baha olur. Ot bu il bol olsa da qiymətlərdə artım müşahidə olunur, elə buna görə də bazarlarda alıcı da az gözə dəyir. Qiymətlərin baha olması səbəbindən göründüyünüz kimi bu maşınlardakı yonca ot bağlamaları 10 gündür burada dayanıblar və hələ də alıcısını gözləyir. Hazırda ot bazarında digərlərindən nisbətən baha olsa da yoncanın alıcısı çox olur. Ən ucuz ot növü isə samandır. Alıcılar müxtəlif bölgələrdən gətirilən ot bağlamalarının keyfiyyətindən yox, qiymətindən narazıdır. Qiymətə görə otu dənə ilə aldıqlarından bu alıcıdan çox satıcıya sərf etmir. Alıcıların dediyinə görə bahaçılıqdır. Hər ot bahadır. Birinci çalım ucuz alırsan, ikinci bir az ucuz alırsan, üçüncü bir az daha baha alırsan, dördüncü artıq qalxır. Qapılardan yığılır. Qar yağsa pres bəlkə 5 manat olur. Çətin olur bizə. Belə 50-60 yığırıq. 100-100 yığırıq. Qışında saxlanılacaq. Burdan presin biri 4 manatdan alırıq. Kəpək un alırıq. Damda baxırıq biz. Yaxşı yonca var. Bir də xalis otlar yaxşı gedir. Kalış var. Çıxara çıxardadır. O ziyanlıqdır. Qiymətlərə təsir edən amillərdən biri də bazardakı satıcıların ot sahibləri deyil, alverçilər olması da onların həyətlərindən fermer və torpaq sahiblərindən aldıqları otun üzərində qiymət qoyub, bazarda satdıqlarından qiymətlər də bu cür olur. Satıcılar alacaqsızlığının səbəbini isə belə izah edirlər. Cəmaat tədarükünü təmiz götürüb, indi alan adamlar ən çox bordaqla məşğul olanlardır. Gəlir 20-30-40 dənə nəinki maşını təmiz boşaldan yoxdur. 50-40-100 arası. Bu il bolluq oldu. İndi hansı qapıya gedirsən 3 manata deyirlər. Onu da gətirib burada satmaq mümkün deyil. Bölgədə qar yağarsa heyvan yemlərinin, xüsusilə ot bağlamalarının qiymətinə təsir edəcəyi ehtimal olunur. Bahalaşma olduqda isə təsərrüfat sahibi vəziyyətdən çıxış yolunu qış aylarında saxladıqları heyvanların sayını azaltmaq da görür. Satış məqsədi ilə vaxtında lazımi qədər ot tədarük edən təsərrüfat sahibləri isə daha baha satmaq üçün qış aylarını gözləyirlər.